İdman və fiziki məşqlər əzələlərin paslarının açılmasına, bədənin daha uzun ömürlü olmasına və vəzifəsini layiqincə yerinə yetirməsinə yardımcı olan vasitələrdəndir. İdmanla məşğul olmayan insanların bədəni zəif olacaq və gücü tələb olunan işlərin icrasında özünü doğrultmayacaq. Mənəvi aləmdə də eyni ilə bu cürdür. İnsanın ruhunun da güclənməsi və üzərinə düşən işləri layiqincə görə bilməsi üçün məşq etməsi labüddür. Ruhun məşqi isə ibadətdir. İbadət ruhun möhkəmlənməsinə, tərbiyə olunub inkişaf etməsinə səbəb olan amildir. Lakin ibadətin özünün də cismi və ruhu vardır. İbadətin cismi onun zahiri görünüşü və qaydalar əsasında düzgün formada icra olunmasıdır. İbadətin ruhu və batini isə onun fəlsəfəsini anlamaq, istifadə olunan söz və cümlələrinin mənasına diqqət etməkdir. Ruhun inkişafı üçün təkcə sağlam cisimlə ibadətin düzgün əda olunması kifayət deyil. Cismi ilə yanaşı, ruhuna da önəm verilməlidir. Namaz, ruhun möhkəmlənməsi və mənəvi təkamül yolunda öz vəzifəsini layiqincə görə bilməsi üçün ən ideal ibadətlərdən hesab olunur. Namaz, insanı hər növ çirkinliklərdən çəkindirmək, hər bir yaxşılıqlara isə yaxınlaşdırmaq qüdrətinə sahibdir. Bir şərtlə ki, onun həm zahirinə, həm də batininə xüsusi diqqət ayrılsın. İnsan namaz qılarkən bir tərəfdən onun əməllərini dəqiq icra etməyi bacarmalı, lazım olan qaydaları öyrənməli və incəliklə tətbiq etməli, digər tərəfdənsə namazın sözlərini anlamalı və kimin önündə durub həm söhbət olduğunu dərk etməlidir. Bu formada əda olunan ibadətlərin ruha qoyduğu müsbət təsir heç bir işin təsiri ilə müqayisə oluna bilməz. Allah hamımıza layiqli ibadətlər qismət etsin.